Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İsrailin Qəzaya hücumunun birinci il dönümü münasibəti ilə sosial media hesabında paylaşım edib. Prezidentin paylaşımı video çarx formasında olub və o video çarxda bu fikirləri səsləndirib. Stat. Düz 365 gün əvvəl əksəriyyəti uşaq və qadın olan 50 min qardaşımız vəhşicəsinə qətlə yetirildi. Qəzada xəstəxanalar, müxtəlif dini ibadət yerləri, məktəblər artıq mövcud deyil. Bir çox jurnalistlər, qeyri-hökumət təşkilatlarının nümayəndələri, sülh səfirlikləri həlak oldular. Düz bir ildir dünyanın gözü qarşısında qətlə yetirilən əslində bütün bəşəriyyətin gələcəyi olan ümidləridir. Daha sonra prezident deyib ki, Qəzza soyqırımına səbəb olanlar məsuliyyətə cəlb olunmayacağı təqdirdə dünyada sülh olmayacaq. Türkiyə olaraq nəyin bahasına olursa olsun, İsrail hökumətinə qarşı durmağa və dünyanı bu şərəfli mövqeyə çağırmağa davam edəcək deyə Ərdoğan bildirib.